Nə var? 800 dənə. 800 dənə. Sualımız bununla bağlı. Yəqin məktəbə gedirlər, hə? Hamısı gedir. Məktəblər açılır bildiyiniz kimi. Yəni təhsil ləvazimatlarını almaq üçün imkanınız yetirmi? Ümumiyyətlə qiymətlərdən razısınızmı? Valla, necə lazımdır deyində, imkanımız nəyə çatır, onu da alacaq. Heç olunmu ki, məktəbdə yəni, nəvələrinizdən pul istəmə halı ilə rastlaşasınız? Yəni, yox, yox, yox. Məktəbdən də razıyam, pulumuz da var. Kimin balaları, nəvələri məktəbə gedirsə, hamısını təbrik edirəm. Yaxşı arzularla, xoş arzularla, gün o gün olsun, 10 il, 11 ildən sonra İnstituta qəbul olsunlar, babaların, nənələrin, ataların sevindisinlər. Heç olubmu ki, məktəbdə pul yığılması faktı ilə razı? Mən eşitməmişim, mən eşitməmişim. Heç kim mənə o çatmıyıb o barədəsi. 7 nəvəm var, oxuyurlar. Mən heylə bir məlumat eşitməmişim. Təbii ki, baxır yerinə, baxır nəyə. Belə imumu götürəndə pis deyil, yaxşıdır. Evlatlarınız oxuyan illərdə də, məktəblərdə məsələn, heç olubmu ki, uşaqlardan pul yığılması? Yox, biz Naxçıvanda olubdur, bizdə elə şey olmayıb. Bəli, oxuyublar, hə, elə şey olmayıb. Naxçıvanda yəqin ki, məlumatınız var, hə, orada yox. Elə şeylər olmayıb. Hənüz almadım, amma ala biliyorum yəni. Yəni, qiymətlər sizi qan eləyir? Biraz kendi dediklerine gidiyorlar. Yani orada mektepte veriliyor. Herhalde dün de zenk vurmuşlardı. Çocuğun paltarların falan alın gibisinden. Bilmiyorum artık daha gitmedik seçmeye. Ama değilim ben. Buranın kendi insanlar biraz narahat. Yani alıyorum. Pulunuz yetirmiyor. Ümumiyyətlə, bahadır yoxsa ucuzdur. Qiymətlər narazısınız. Belə də hələ ki almamışıq. Yəni, alacaq hələ. Hələ ki alasınız. Hə, alacaq. Nə düşünürsünüz qiymətlər bu arədə? Yaxşı olardan da talarlar aşağı gələn. Heç olubmu ki, məktəbdə pul yığılması faktı ilə rastlaşasınız? Xeyr. Çox. Qiymətlərdən razısınız? Bahadır. Heç rastlaşmısınız mı elə bir halla ki, məktəbdə pul yığılması faktı ilə? Yox. Nəvəniz ya da övladınız var məktəbə gedə? Yox. Sizdə? Var. Yəni, məktəb ləvazimatlarının qiymətindən razısınız mı? İmkanınız yetirmə almağa? Bunlar razıdır. Valla mən nəvələrimi özüm almıram, qızlarım alır. Biri 10-cu sinifdə oxuyur, 11-ci sinifdə oxuyur, biri 11-də də hə. Təmayildə riyaziyyat, fizika, riyaziyyat. Həsən ağa oxuyan da. Həm də futbolçudur. O birilər də yenə razıdır mən bilər. Heç elə bir halla rastlaşmısınız ki, məktəbdə uşaqlardan pul yığılsın? Mən rastlaşmamışam şəxsən. Laf onun böyük nəvəmin fizika, riyaziyyat təmayildə olmuşam. Heç bir vaxt, heç bir müəlliməsi onun, ya müəllimi o haqda söhbət olmuyor. Həmişə onun yaxşılığı, oxumağından, idmanından danışırlar bana.